ən ayqıt Fatulla ilə. Yəni 55 gün biz orada qaldıq. Heç nə. <laughs> Dublayajda özümü yoxladım. Ani bir anda baş verdi. İkinci, üçüncü dərəcə rolə verildirdi. Öz də karantinə çəkilibsə bu məndir. Elə bir premyeram olmayıb ki, mənim anam gəlməsin. Biz də qaldıq ki, biz biz nə edəyik? Necə eləyək bunu? Mənim bir dənə sevindiyim cəhət oydu ki, Cənət xanın quruluşunda biraz proqussunu fərqlidir. Dilbər vəm çünki Çox ə, sarı simdi də musical janrında olan şeylərə marağım var. Mən, ə, kütləvi səhnələrdən gəlməyişəm. Bu hər tamaşada fərqli olur səbəbi məşqlər zaman mən ayağım yandı. Çox gözəl bir hissdir, çox qəribə bir hissdir. Marşanın oxu yoxsa mən başa düşdüm ki, bu mənim idi. Çox şadam ki, mən fərqli rejissorlarla işləmişəm. Dedi ki, sevidim səni Aygün. Teatrə getmək istəyirəm. Yəni, çox rəngli və çox maraqlı janırdı. Və ə, ümid edirəm ki, bugünkü söhbətimiz çox maraqlı keçəcək. İnşallah. Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bu gün sizə 12 yanvar 2024-cü ilin astroloji proqnozlarını söyləyəcəm. İlk öncə bildirim ki, bu gün cümədir. Cüməniz mübarək olsun. Allah təala namazlarınızı, ibadətlərinizi, dualarınızı qəbul eləsin inşallah. Əsas dualardır. Çünki insanın mənəvi fundamenti, mənəvi bünövrası möhkəm olanda könül xoşluğu olanda qalan işlər gözünə o qədər də problem kimi görünmür. İç rahatlığımız olmasa, eee, hər şey bizə mənfi gəlir, hər şey üstümüzə gəlir sanki. Ona görə də ilk növbədə iç rahatlığımızı təmin etməliyik. Bunun üçün mənəvi dəyərlərə qiymət vermək, dualar eləmək, gözəl, e, belə deyim, enerji, gözəl aura yaratmalıyıq ki, ətrafımızı gözəllik bürüsün inşallah. Bu cümə qoy düşərlı olsun, uğurlu olsun, xeyirli olsun. Bu gün həm də kanalımızda elan verdiyimiz kimi hər cümə günü 5-ci gün axşam saat 21:00-da, yəni 9-da bizim incə sənət verlişi efirə gedir. Artıq yeni mövsümün ilk verlişi ötən cümə oldu. Xalq artisti Yasin Qaraevindən gözəl bir söhbətimiz oldu, müsahibəmiz oldu. Çox təşüfkü nəzərdə tutduğumdan çox az adam baxıb, təxminən 4000. Amma 262 minlik, hətta 263 minə yaxınlaşıırıq bu qədər adamla o cür söhbətə, o cür sənətkarı cəmi 4000 nəfərin baxmağı biraz məyüs edici haldı. Çox istərdim ki, incə sənət naminə elə bu da bir mənəvi dəyərdir. Qulaq asasız, dördən də maraqlı, yorulmadan dinləyəcəyiniz bir söhbətdir. Bu gün isə gözəl aktrisamız, gənc tamaşaçılar teatrında fəaliyyət göstərən Aygün Fətullayev ay ilə müsahibəmiz olacaq. Anonsu gördünüz. Çox maraqlı, çox maraqlı danışır və bu gün ən populyar, ən gözəl rollar oynayan baş rolları demək olar ki, Gənc Tamaşaçılar Teatrında ən çox oynayan aktrisamızdır. Onun səmimi söhbətinə, onun o sənət yaradıcılığına və necə gəlib o hətta o populyallığa çatması haqqında söhbət edəyəyəm yəni ki, Müsahibədə dinləyəcəksiniz. Mən də istəyərdim ki, bəyanatsız paylaşasız ki, qoyuncə sənətimizlə hər kəs məşğul olsun, hər kəs maraqlansın. Bu gün proqnozu isə cümə gününün, 12 yanvarın proqnozları isə ayrı-ayrı zodiak işarələri barədə belədir. Qoç bürcü. Bir qədər passiv gündür. Nəzərdə tutduğunuz ciddi planların icrası biraz çətin olacaq. Ona görə əgər bəri başdan o çətinliyi görərsinizsə, təxirə salsanız daha yaxşı olar qarşılıqlı münasibətlər cəmiilində də diqqətli olun. Yəni qarşı tərəfə qaba, kobud ifadələr işlətməyin ki, münasibətlər pozulmasın. Siz də adiyat olmayan məsələlərə də müdaxilə eləməyin. Yəni qoşular yəqinincə özündə qoç bürcüyəm. Yəni astroloqiya, astroloji prognoz, xoş sözlər demək deyil, reallığa çatdırmaqdır. Həm elə ancaq xoş söz, gözəl söz gözdür. Amma məndən olsa elə şeirlə, flanla sizi məmnun edirəm. Təəssüf ki, reallıq belədir. Buqa bürcü. Bu gün iki növbədə sağlamlıq durumunuza diqqət yetirməlisiniz. Astroloji göstəricilər daxili orqanlarınızda müəyyən problemlərin baş qaldırması barədə məlumat verir. Bunun öhdəsindən gəlsəniz, gün ərzində qalan işləriniz ürəyiniz istəyən tərzdə cərayan eləyəcək. Əkizlər bürcü. Ailə üzvlərinizlə bağlı yaranmış problemləri problemləri özünüzə belə dərd etməyin, yəni yuxunuzu qaçırmasın hər şeyi taleyin axarına buraxın. Bəzən elə bilirik ki, biz müdaxilə eləsək yaxşı olar. Yaxud da kənarda qalmaqla vicdan əzabı çəkirik. Amma Allahutaala taleyimizi elə qorub gözü. Hər kəs özü öz axarını tapır. Arada o stress keçirən, enerji və vaxt itirən biz oluruq. Sadəcə ətrafınızdakı olanlara qarşı bu gün mülayim mövqe sərgiləyin, yetər. Bəzi bürclərdə deildiyi kimi, iqlimin dəyişkənliyi səbəbindən sizdə bu gün saatınıza fikir verməlisiniz. Xərçəng bürcü ailəsevgi münasibətlərini qaydasına salmaq üçün gözəl fürsətdir. Öz içinizdəki duyğuları qarşı tərəfə çatdırmaq üçün qətiyyən vaxt itirməyin. Yəni içinizdən gələn sözləri deyin. Hətta belə deyim, sevgi etirafları da bu gün sizin üçün dəyərli ola bilər, nəticəli ola bilər. Pul məsələlərində də diqqətli olun, xüsusən də borc vermək, nə bilim kredit götürmək məsələlərində çox düşünün. Şir bürcü. Yaxşı olar ki, əsas vaxtınızı fəaliyyət sahəsində xərch edəsiniz. Münasibət qurmaq, hansısa qlobal problemi həll etmək, uzaq səfərlə çıxmaq bu gün üçün deyil. Bir də ki, heç kimə tam əmin olmadan vəd verməyin. Şir bürcündə biraz belə hallar olur, o da bilə bilər aldatır dərir nə var ki burda həll edə bilərəm amma bir də görsən həll edə bilmir etibarı aşağı düşür. Ona görə tam əmin olmadan kiməsə söz verməyin. Qız bürcü. Göy qubbəsi daha çox şəxsi büdcənizdə artım olacağını bildirir bu gün üçün. Odur ki bütün enerjinizi məs bu istiqamətdə dediyim o maliyyə, büdcə istiqamətinə yönəltməyiniz yaxşı olar. Axşama yaxın münasibət qurduğunuz adamlarla diqqətli davranın çünki sizə qarşı yaalan nələrsa eləyə bilərlər. Yəni axşama doğru belə deyək ki, göstəricilər, astroloji göstəricilər belə bəyan edir ki, aldadılma ehtimalınız var. Ümumiyyətlə tədəbirlə olsanız yaxşı olar. Tərəzi bürcü. Hər mənada uğurlu gündür. Göy qubbəsi müdafiənizdə durduğu üçün ovqatınız xoş olacaq. Günün ikinci yarısında şəxsi büdcənizi artırmaq üçün kifayət qədər şans qazanacaqsınız. Şans qazanılır, qalır o şansdan necə istifadə etmək o da hər bir fərdin öz potensialından, qabiliyyətindən asılıdır. Əqrəb bürcü. Ulduzların düzümü riskdən uzaq olmağı tövsiyə edir. Əks təqdirdə cəhtləriniz boşa çıxa bilər. Nahar ərafəsində isə perspektivli danışıqlarda iştirakınızı səmərə verə bilər. Yəni xeyir niza ola bilər. Əgər belə bir plan olarsa, qətiyən onu təxirə salmayın. Amma pul məsələlərində günərsində qənaətçi olun. Ox atan bürcü. Fəaliyyətlə bağlı yeni gedişlər etmək üçün imkan qazanacaqsınız. Bu yöndə müttəfiqlərinizin köməyindən maksimum yararlanmağa çalışın. Bu gün ziyarətə getmək, dua oxumaq sizə rahatlıq gətirə bilər. Xüsusən də cümə günüdür, bunu mütləq nəzərə alın. Oğlaq bürcü. Bu təqvimin dini mistik mahiyyətini anlamağa çalışın. Tanrıya zidd olan addımlardan yayının. Mübarək yerlərə gedin. Xeyr xalq işlər görün, savab işlər görün. Çalışın ki dilinizdən yalnız xoş sözlər, xoş dualar, xoş, nə bilim, niyyətlər, alqışlar çıxsın. Su tökən bürcü. Təxminən saat 13-ə qədər, yəni günorta saat 1-ə qədər mübahisə və qalma-qallar gözlənildiyindən özünüzü qoruyun sonraki müddətdə isə, yəni saat 1-dən sonraki müddətdə isə vəziyyət qismən sabitləşəcək. İşlə bağlı məsuliyyətinizi dərk edin. Balıqlar bürcü. İş yoldaşlarınızla, qonşu və qohumlarınızla mülayim davranın. Hətta təxirkar qarşı tərəf olsa da təmkin göstərib neytrallığınızı qorumağa çalışın. Yəni bu gün sizlik deyil o. Müştərək fəaliyyətdən də uzaq olmağa çalışın. Məndən də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ etməyi, illik proqnozlarımıza baxmağı, canlı yayımlarımızı izləməyi unutmayın. Onu da unutmayın ki, tanrı ulduzlardan daha yüksəkdə durur.